Bir çox hallarda vətəndaşlarımız əmək pensiyası və sosial müavinəti bir-birindən fərqləndirməkdə çətinlik çəkirlər. Əmək pensiyası vətəndaşlarımızın illər ərzində göstərdiyi əmək fəaliyyətinin nəticəsi olaraq ümumi əmək stajını əsasən təyin olunursa, sosial müavinət əmək pensiyası üçün tələb olunan staj və pensiya kapitalı olmayan vətəndaşlarımıza dövlət tərəfindən edilən sosial yardım mexanizminin bir parçasıdır. Bir sözlə, əmək pensiyası kifayət qədər stajı olan sosial müavinət isə minimum stajı olan və ya heç vaxt işləməyən insanlara təyin olunur. Bəs sosial müavinət alan insan əmək pensiyasına keçid edə bilərmi? Bilindiyi kimi, əmək pensiyasının məbləği müavinətin məbləğindən bir çox hallarda daha yüksək olur. Bu səbəbdən sosial müavinət alan insanlar əmək pensiyasına keçid etməkdə maraq göstərirlər. Bəs qanunvericilik buna nə deyir? Aşağıdakı hallarda sosial müavinətdən əmək pensiyasına keçid etmək mümkündür. Bir, uşaqlıqdan sağlamlıq imkanları məhdudluğu müəyyən olunan şəxs müəyyən dövrdən sonra ikinci və ya üçüncü qrup əlilliyi müəyyən olunmuşdur. Həmin gəncin səhhəti imkan vermiş və əmək fəaliyyəti göstərmişdir. Əgər 30 yaşına çatdıqda ümumi 5 il stajı və fərdi hesabında 9000 manat pensiya kapitalı toplayarsa, əlilliyə görə sosial müavinətdən əlilliyə görə əmək pensiyasına keçid edə bilər. 2. 57 yaşına çatan qadın 3 övladı olduğuna və müavinət yaşı çatdığı dövrdə işləmədiyinə görə yaşa görə sosial müavinətlə təmin olunmuşdur. Həmin qadının keçmiş dövrdə minimum 25 il stajı mövcud olduğu və əmək pensiyası yaş həddinə çatdığı halda yaşa görə sosial müavinətdən yaşa görə əmək pensiyasına keçə bilər. Bu misaldakı qadın vətəndaşımızın əgər 1 yanvar 2006-cı ildən 1 iyul 2018-ci ilədək fərdi hesabında minimum pensiya kapitalı varsa, ona 2006-cı il tarixədə 25 il stajın tanınmasına yol verilmir. Azərbaycan Mərkəzi Bankının İdari Heyəti uçot dərəcəsini yüksəldirməsi haqda qərar qəbul edib. Uçot dərəcəsi 7%-dən 7,25%-ə, faiz dəhlizinin aşağı həddi 6%, faiz dəhlizinin yuxarı həddi isə 8%-dən 8,25%-ə yüksəldilib. Bu, 2021-ci ildə maliyyə regulyatorunun uçot dərəcəsinin artırılması üzrə üçüncü qərarıdır. Qeyd edək ki, oktyabr ayında Mərkəzi Bankın sədri Elman Rüstəmov bildirmişdi ki, artan inflyasiyanı nəzərə alaraq növbəti faiz qərarında uçot dərəcəsinin qaldırılması istisna deyil. Fitch Ratings Rating Agentliyi də uçot dərəcəsinin artırılmasını gözləyirdi. Ölkədə yanvar-noyabrda orta illik inflyasiya 6,2%, noyabrda illik inflyasiya isə 11,1%-ə qədər sürətlənib. Artım təhsil işçilərinə əmək haqqına da şamil olunub. Nə qədər müəllimin maaşı artırılacaq və neçə faiz olacaq? Bu barədə Təhsil Nazirliyində keçirilən brifingdə Nazir Muavini İdris İsayev bütün suallara aydınlıq gətirib. Təhsil sistemində 255 minə yaxın şəxs çalışır. Bu şəxslərin hamısı təhsil verən deyil. Onların müəyyən qismi müəllim, idarə edici, texniki işçilərdir. Bunu Təhsil Nazirinin Muavini İdris İsayev müəllimlərin əmək haqqlarının artımı ilə bağlı keçirilən brifingdə deyib. Onun sözlərinə görə bugünkü sərəncamla dövlət təhsil müəssisələrində çalışan müəllimlərin, direktorların, direktor müavinlərinin vəzifə maaşları yanvarın 1-dən 20% artırılır. Gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərinin vəzifə maaşı isə 40% artırılır. Nazir müavini bildirdi ki, müəllimlər iki qrupa bölünür. Dövlət ümumi təhsil müəssisələrində təxminən 150 minə yaxın müəllim çalışır. Bu müəllimlərin təxminən 82% ali təhsilli müəllimlərdir. Bugün onların orta aylıq vəzifə maaşları 564 manatdır. Bu vəzifə maaşları orta göstəricidir. Vəzifə maaşları müəllimlərin pedaqoji stajından asılı olaraq fərqlənir. 3 ildən 18 ilə qədər staj üzrə fərqli əmək haqqı mövcuddur. Nazir müavini onu da bildirdi ki, bir sıra müəllimlərin maaşları daha da əhəmiyyətli dərəcədə artacaq. Ona görədir ki, bu şəxslərin vəzifə maaşlarının üzərinə əlavələr gəlinir. İdris İsayev deyir ki, xüsusilə də liseyə və gimnaziyalarda çalışan müəllimlər var. Onların sayı təxminən 5,2 min nəfərdir. Onların maaşlarına 15% əlavə edilir. Əgər 15% əlavəni də nəzərə alsaq, onların vəzifə maaşları əhəmiyyətli dərəcədə artacaq. Əmək haqqı artımına dövlət ümumi təhsil müəssisələrində növbəti ildən 320 milyon manatdan artıq vəsait sərf ediləcək. Bu vəsaitlər dövlət büdcəsində artıq nəzərdə tutulub deyə Nazir Muavini qeyd edib. Prezident İlham Əliyevin ötən gün imzaladığı sərəncamlara əsasən bir sıra sahələrdə çalışan işçilərin əmək haqqları artırılıb. Minimum aylıq əmək haqqının məbləği 2022-ci il yanvarın 1-dən 300 manat müəyyən edilib. Bəs kimlərin maaşı nə qədər artıb?
Aşağıdakı sahələr və qurumlarda çalışan şəxslərin maaşları yanvarın 1-dən orta hesabla 20% artırılır. Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyəti və aparatı Gəncə bölməsinin aparatı Heydər Əliyev Mərkəzi, Azərbaycan Milli Ensiklopediyası Elmi Mərkəzi, Azərbaycanda Atatürk Mərkəzi, Dövlət Arxivləri və onların filialları Rayon Dövlət Arxivləri, Narkomanlığa və Narkotik Vasitələrin Qanunsuz Dövriyyəsinə Qarşı Mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrup, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Azərbaycan Respublikasının Prezidenti yanında Elmin İnkişafı Fondu, Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İnnovasiya Mərkəzinin aparatı, Maliyyə Nazirliyi yanında Maliyyə Elm Tədris Mərkəzi, Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elm Metodiki və İxtisas Artırma Mərkəzi, Mədəniyyət Nazirliyinin Dövlət Film Fondu, Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərən Quba şəhərində Soyqırımı Memorial Kompleksi, Müdafiə Sənayesi Nazirliyinin Milli Aerokosmik Agentliyinin aparatı, Səhiyyə Nazirliyinin Məhkəmə-Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyi və Məhkəmə Psixiatrik Ekspertiza Mərkəzi, Təhsil Nazirliyinin Ərazi Maliyyə Hesablaşma Mərkəzi, Dövlət Turizm Agentliyinin Milli Kulinariya Mərkəzi, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin tabeliyində Mənəvi Dəyərlərin Təbliği Fondu, Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyindəki Bakı Şəhər Məktəbəqədər Təhsil Müəssisələri və Uşaq Evləri İdarəsi, İcra Hakimiyyəti orqanlarının nəzdindəki mərkəzləşdirilmiş mühasibatlıq, Prezident İlham Əliyevin imzaladığı digər iki sərəncamla isə 165 min təhsil işçisinin maaşları artırılıb. Artımların edilməsi məqsədlə 273 milyon manat illik əlavə vəsait nəzərdə tutulub. Bəs hansı müəllimlərin maaşları nə qədər artırıldı? Dövlət ümumi təhsil müəssisələrində çalışanlar üçün artımlar aşağıdakı kimidir? Bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin aylıq vəzifə maaşları orta hesabla 20%. Təhsil müəssisələrinin direktor və direktor müavinlərinin aylıq vəzifə maaşları orta hesabla 20% gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşları orta hesabla 40% dövlət peşə təhsili müəssisələrində çalışanlar üçün artımlar aşağıdakı kimidir. Bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin aylıq vəzifə maaşları orta hesabla 20% fiziki tərbiyə rəhbərlərinin aylıq vəzifə maaşları. Orta hesabla 30% gənclərin çağırışa qədərki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşları orta hesabla 40% qeyd edək ki, sosial islahatları dövlət başçısının əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında 2021-ci il 16 oktyabr tarixli sərəncamına əsasən reallaşdırılır. Yeni ildən tətbiq ediləcək bu qərarlar üçün illik əlavə 1,5 milyard manat vəsaitin ayrılması nəzərdə tutulub. Maaş artımları 2,1 milyondan çox şəxsi əhatə edəcək. Qanunvericiliyə ediləcək yeni dəyişikliklər zərərli və ağır sahədə işləyən vətəndaşlarımızı da əhatə edəcək. Məlum olduğu kimi, ümumi əsaslarla ilkin pensiya təyinatı zamanı şəxsin fərdi hesabında toplanan pensiya kapitalı 144 aya bölünür. Zərərli və ağır sahədə çalışan insanlar üçün qanunun 45-ci maddəsinə uyğun olaraq gözlənilən pensiya ödənişi müddəti aylarının sayı güzəştli şərtlə pensiyaya çıxma yaşı ilə normal pensiya yaşı arasındakı ayların sayı qədər artırılır. Nümunəyə diqqət edək. Kişi 60 yaşını tamamlamış, həmçinin zərərli sahə üzrə tələb olunan staj və pensiya kapitalı şərtlərini yerinə yetirmişdir. Burada pensiya yaşı ilə güzəştli şərtlə pensiya yaşının, yəni 65 yaşla 60 yaşın fərqi müəyyən edilir. 65 yaş çıxılsın, 60 yaş 5 il həmin vətəndaşın güzəştli şərtlərlə pensiya hüququ yarandığı zaman fərdi hesabında toplanan pensiya kapitalı 204-ə bölünür. Yeni dəyişiklik layihəsi artıq bu məsələdə həmin kateqoriyadan olan şəxslərin təminatına dəstəyi gücləndirəcək. Şəxsin pensiya hüququ yarandığı zaman ümumilikdə 65 min pensiya kapitalı varsa, bu pensiya məbləğinin indiki halda 318 manat 62 qəpik təşkil etməsinə səbəb olur, yəni 65 min bölünsün 204 bərabərdir, 318 tam %62. Dəyişiklikdən sonra bu hesablama zamanı məbləğ 451 manat 39 qəpik təşkil edəcək, yəni 65 min bölünsün 144 şəklində.